على نبينا محمد وعلى آله وصحبه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Rəbbimizə şükürlər olsun. Uca Allah təala yenidən bizlərə belə bir gözəl bir məclisə, elm məclisində toplanmağa nəsib elədi bu. Əlbəttə ki, yer üzərində cənnətin bağçalarındandır. Allah təala şükürlər olsun. Bu gözəl bir nemətdir. Allah təala bu məclisdən durarkən günahlarımız bağışlananlardan etsin bizləri. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə uca Allahın xeyir duası salavatı olsun. Rəbbimizə şükürlər olsun. Şükürlər olsun ki, dinimizi öyrənməyə bizlərə imkan verib, bacardığımız bir ayələri, bir hədisləri öyrənirik. Allah təala bunları xeyirli, bərəkətli eləsin. Uca Allah təala bizi, ailəmizi, evladlarımızı qorusun, gözəl vətənimizi qorusun. Uca Allah şükürlər olsun. Əlbəttə, Quran-ı Kərimdə peyğəmbərlərin həyatına nəzər salsaq, Ulul-əzmi minə rusul, yəni seçilmiş peyğəmbərlər, daha böyük şərəf sahibi olan peyğəmbərlər, hansı ki, Allah təala Quran-ı Kərimdə onların həyatını Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləm üçün nümunə olaraq göstərib, hətta buyurur ki, "Fasbir kəmə sabara ulul-əzmi minə rusul." Yəni səndən əvvəlki o peyğəmbərlərin səbr etdiyi kimi sən də səbr elə. Nə idi onların səbri, nə idi onların həyatı? Düşünün peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahın elçisi olmasına baxmayaraq Allah təala ona əvvəlki peyğəmbərləri təsəlli olaraq, nümunə olaraq göstərir. Yəni, əlbəttə ki, bu həmçinin də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yolunla gedənlər üçün də bir nə olmalıdır? Örnək olmalı, nümunə olmalıdır. Allah təala da Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləmə təsəlli verir ki, əgər sən haqq yolundasansa, əlbəttə ki, əziyyətə düşər olacaqsan. Bu uca Allah təalanın yer üzərinə qoyduğu bir qanunudur. Haqq yolundasansa əziyyət olacaq, arxanca danışacaqlar, hətta vuracaqlar, hətta söyəcəklər və min cür əziyyət ola bilər. Və Allah təala Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləmə nümunə göstərir əvvəlki peyğəmbərlərdən birisini. Əlbəttə ki, könülləri rahatlayacaq belə bir ayə ki, hər bir mömin, hər bir sıxıntıya düşən, nə qədər ki insan bu dünyada yaşayır, bilsin ki, sıxıntı mümkün mütləq olacaq, bəlalar olacaq, müsibətlər olacaq. Allah təala əksinə sevdiyi bəndələrini imtahana çəkir. Allah təala o kəsə gözündən düşüb Allah təala onları imtahana çəkməz və onları paklamaq, təmizləmək istəməz. Və onlar elə zənn edərlər ki, dünyada kim yaxşı yaşayırsa ancaq, deməli axirəti belə olacaq və beləliklə də Allahın yolundan uzaq olaraq həyatlarını boşa keçirmiş olarlar. Könülləri rahatlayacaq belə bir ayə. Bir salih bəndənin duası barədə danışaq. Uca Allah öz peyğəmbərinə bununla təsəlli vermiş və möminlərə də ibrət almağı buyurmuşdur. Ona görə də əsl Allah sevgisi, əsl Allah dostunun dünya imtihanı ki, uzun illər səbr etmiş, Rəbbindən heç zaman ümidini üzməmişdir. Yəni, altı hətta Peyğəmbər Məhəmməd s.ə.və ibrət almağı buyurur. Həmçün bu elə bir ayə ki, likulli məhmum, hər bir sıxılan üçün, hər bir problemi olan üçün, üzüntüsü olan üçün, dərdi səri olan üçün ibrət olmalıdır. Peyğəmbərimiz s.ə.və Allah təala bununla təsəlli verib. Gör, möminlər bu ayədə necə yapışmalıdır. Hansı ki, Peyğəmbərimiz s.ə.və Peyğəmbər olmasına baxmayaraq təsəlliyə ehtiyacı var, əziyyət verir müşriklər. Allah təala deyir ki, o Peyğəmbərin həyatına bax o zaman. Nəinki o Peyğəmbər, digər peyğəmbərlər. Və digər insanları gör, nə qədər bu peyğəmbərlərin həyatını bilməyə ehtiyac vardır. Hər bir xəstə üçün, hər bir xəstəliyə düçar olmuş üçün mömin əgər bundan ibrət almayacaqsa, o zaman deyil, mömin gərək qəlbini islah eləsin. Yəni, ona görə hətta peyğəmbərlər içərisində nə zaman bəla, müsibət düçar olmaq yada düşsə, o peyğəmbər yada düşülür. Yəni, onun kimi imtihana çəkilən, ən dəhşət imtihana çəkilən olmuyor. Bu da əlbəttə kimdir? Əyyub əleyhissalam. Subbə aleyhil ələm vəl-mihəd. Allah təala ona elə bir imtihana çəkib ki, 18 il davam edən bir imtihan. Bir gün deyil, bir ay deyil, bir həftə deyil, 18 il. Və uzun bir müddət və imtihanlar, bəlalar başından yağış kimi yağdırılmış, Allaha amma abidliyini, qulluğunu heç zaman itirməmişdir. Quran-ı Kərimdə əzəmətli bir ayə. Likulli sabbari munib. Həqiqətən də müsibətə düçar olanlar üçün, onların səbr etmələri üçün
Allaha qayıdanlar üçün böyük bir ibrət vardır. Hər kəsin problemi var. Hər kəsin tökdüyü göz yaşları var, sıxıntıları var, dərdi səri var. Hər kəsin qəlbində sıxıldığı məqamlar var. Hadisələr mövcuddur, çünki bu həyatdır. Həyatda yaşayırsansa bu olmalıdır. Elə bir insan yoxdur ki, sevdiyini dəfn etməsin, öz əlləri ilə torpağa qoymasın, xəstəliyi, problem, borc dərdi, sıxıntı, yaxınlığı itirən. Hər kəs bu dünyada dadır bu bəraları. Bəziləri üçün bu imtihan olur, o bəla nemətə çevrilir, bəziləri üçün isə daha da imtihanı artır, küfrü daha da artır, Allah qorusun. Ona görə nədir? Əzəmətli bir nədir? Ayə. Ona görə də bir insan düşünsə ki, ancaq dünya mənim üçün gözəl olacaq, yayınır. Çünki dünyanın altına yaradanda kədərli yaradıb, kədər üzərinə yaradıb. Bu dünyada yaşayan insan mütləq bu dünyanın acılarını dadmalıdır. Və ən çox da bunu dadan kim olur? Əlbəttə ki, möminlər, əlbəttə ki, səbr edənlər, əlbəttə ki, cənnəti qazanmaq istəyənlər və peyğəmbərlərin yoluna gedənlər. Ona görə baxın, peyğəmbərimiz s.ə.v. nə qədər əziyyətlərə düşər oldu. Hətta elə ağrıları var idi ki, varaqsə, başım deyərək başını tutadır s.ə.v. 10 nəfərin ağrısı olur yani, açıqlarınızda. Və deyər ki, sizdən birinizin xəstəlinin ağrının 10 qatını mən çəkirəm. Peyğəmbər s.ə.v. Ona görə də Hədə Peyğəmbərimiz s.ə.v. öz evladını dəfn edərkən İbrahimi nə dedi? İnnəl aynı lətədmə, həqiqətən de göz yaşarır. Ey İbrahim, biz səni tərk etdiyimizə görə üzüləcək. Səninlə vidalaşmaq bizlərə də ağır gəlir. Ona görə də həyat səhifələri acılarla, ağrılarla doldur. Heç kim bundan xali deyildir. Bu ən çox da Peyğəmbərlərin həyat səhifələri. Bu ən çox da əzmimin rusul, o əzm sahibləri olan. Ən şərəfli peyğəmbərlər, hansı ki Allah tərəf Quran-ı Kərimdə Məhəmməd peyğəmbəri s.ə.və həmən peyğəmbərlərin yolunu getməyi Fasbir kəmə sabarə ölül əzmi minə rusul elçilərimin içərisindən o ən şərəfli, ən dəyərli ölül əzm peyğəmbərlərin səbri kimi səbirli ol. Ən çoxu da kim? Əyyub əleyhissalam misalı. Onun həyatında olmuş bəzi hadisələrə nəzər salaq. Nəzər salaq ki, acılarımız, problemlərimiz, üzüntülərimiz, sıxıntılarımızı bir anlıq unudaq. Nəinki unutmaq? Onu iman ləzzətinə çevirək. Yəni, Allaha razılıq, onun qəza və qədərinə etiraz etməmək və əksinə razı qalmaq cənnətində iman dolu anlar yaşayaq. Bəlkə o zaman anlayarıq ki, nə qədər nemətlər içərisində yaşayırıq, bəlkə bu nemətləri biz bilmirik. Ona görə də Allah Taala sevdiyi qullarına bu dünyanı imtihan yer edib. Həmçinin hər bir mömin deyə o imtihanı ilə hər gün sanki deyə meyraca çıxır Allah dərgahına. Nə ilə meyraca çıxır? Səbri ilə. Səbri ilə. İnnəmə yuvaffas sabirunə əcrəhum biğeyri hisəb. Səbr edənlərin mükafatı qat-qat veriləcək. Bu dünyada deyil, fani, ahirətdə. Allah sənə deyil, ahirətdə yada salır. Bunların da ən böyük misalı kimidir Əyyub əleyhissalam. Ona görə də bir insan biraz səbr etsə, biraz düşünsə, biraz o peyğəmbərlərin həyatına baxsa və bilər ki, Allah Tealanın ən seçilmiş bəndələri imtihan ediliblər əziyyətlə, ağrı ilə. Ona görə də gözləri yaşarır, qəlbləri parçalanır. Gecələri yuxusuz keçiriblər. Bəziləri mişarla iki yerə bölünüb, Zəkəriyyə əleyhissalam. Bəziləri gizlənib, qaçıb, öz yaşadığı yerdən hicrət edib. Mömin bəndə həmişə ibrət almalıdır. Ki, həyatdırsa, bu deməli Allah tərəf mömin bəndlərini imtihana çəkir və çəkəcək və bilmirsən nə zamanda sən imtihana çəkiləcəksən bu dünyada. Əgər Allah Tealanın yazdığı o dərəcəyə çatmırsansa, yüksək cənnətlər çatmırsansa və bil ki, ölümündən əvvəl o dərəcəyə əməllərinlə çatmırsansa, imanınla, ixlasınla Allah Teala səni o dərəcəyə çatdırmaq üçün imtihana çəkəcək. Ən seçilmiş bəndələrin uca Allah Teala eləyər, imtihana çəkər. Ona görə mömin hər zaman buna nədir? Hazır olmalıdır. Yer üzərində günahsız gəzib dolaşmaq, günahsız keçirmək istəyirsənsə, o zaman düşün ki, Allah Teala hər zaman imtihana çəkəcək. Xəstəliklə, üzüntü ilə, hansı ki onlar hamısı möminin günahlarına bağışlayır.
Bu ağaclardan tökülən yarpaqlar kimi günahları silib aparır. Xoş o insana ki, Allahın kitabını oxuyur, peyğəmbərlərin həyatını oxuyur və oradan özünə ibrət çıxardır. Hansı ki, xoş o insanın anına ki, Yunus ə.səlamı yada sarır, Lə iləhə illə əntə subhanək, inni kuntu minə zalimin deyir gecələr. Ey Rəbbim, səndən başqa ibadətə də haqq məbud yoxdur, mən öz nəfsimə zülm etmişəm. Xoş o insana ki, Əyyub ə.səlamı yada sarır. Nə dedi Əyyub ə.səlam? 18 il keçən acılı, ağrılı imtihandan sonra. Həmçinin yaşlı vaxtlarında, 70 yaşında, yaşlı vaxtlarında. Üstəlik, bolluqdan sonra Rabbi inni məssəniyə dur və əntə ərhamur rahimin. Ey Rəbbim, mənə əziyyət toxunmuşdur. Və sən rəhim edənlərin ən rəhimlisən. Yəni, uca Allah təala, əgər bu dünyada imtihanı mömin qulları üçün etməsəydi, ən seçilmiş bəndələri, peyğəmbərlər onları niyə imtihana çəkirdi ki? Ən seçilmiş. Bax, nə dedi? Əntə ərhamur rahimin. Sən rəhimlərin ən rəhimlisən. Bu boyda 18 illik bəladan sonra evladlarını itirir. Gələcək ailəsini itirir. Hər kəsini itirir. Mal dövlətini itirir. Və xəstəlik üzərindən dərisinə irin tökülür. Qurtlar tökülür. Heç kimsə oturmur. İki dənə dostundan başqa bir də həyat yoldaşı. Üç nəfər qala həyatında. Peyğəmbərdir bu. Seçilmiş insan. Yəni, düşünün. Heç kimsə oturmur. Heç bir məclisi buraxmırlar. İriyən bir səndən. Pis qoxular gəlir bədəni. Subhanallah. İmtihana baxın. Və nə deyir? Əntə ərhamur rahimin. Sən rəhimlərdənlərin ən rəhimlisən. Alimlər deyir ki, niyə bu söz dedi? Bilirsiniz nədir o mənası, nəyə görə dedi? Çünki dedi ki, ey Rəbbim, sən məni imtihan etməyi sənin rəhmətindəndir. Mən bilirəm ona görə. Əgər sən mənə rəhmət istəməsəydin, məni imtihana çəkməzdin. Subhanallah. Acılar, ağrılar ki, dəhşət. Hər kəs tərk edir. Bəzilər bilirlər ki, hansısa bir insan əziyyətə düşər olanda Allah onu sevmir. Əksinə, Allah da sevdiyi bəndələrini imtihana çəkər. Sevmədiyini çəkməz, bu tərk edər onu. Ahirətdə paklanacaq heç bir əməldə yoxdur ki, bu dünyada səbirlərdə Allah onu paklayar, təmizləyərdir. Ona görə də ən çox imtihana çəkilən kimdir? Peyğəmbərlər, ondan sonra gələnlər, ondan sonra gələnlər. Niyə Allah'a imtihana çəkdi? Sevdiyi üçün. Sevmədiyi üçün deyil. Ona görə də Allah sevdiyini imtihana çəkər ki, onu pak halda dərgahına qovuşursun. Lil mənazilil əliyə. Allah dərgahında uca dərəcələrə, bəzi uca dərəcələr vardır ki, namazı ilə, orucu ilə, digər əməlləri insan çata bilmir iman zəifinə görə. Ancaq imtihanla çata bilir. O zaman deyə Allah onu imtihana çəkir ki, o dərəcəyə nəyin əsini çatdırsın. Əyyub ə.səlamın hadisəsi deyirlər ki, səbir məsələsində dağdır, dağ. Səbir dağı. Subhanallah. 18 davam edən imtihan. Allah da Quran-ı Kerimdə əgər qullarını sevməsəydi, imtihana çəkib və tərifləyir onu. Subhanallah. Deyir ki, innahu kənə minəl abidin. Abid qullardan idi. İn ni'mələ abid Əyyub. Nə gözəl qul idi Əyyub. İnnəhu əvvab. O deyə Allaha qaydan idi. Altıra həm imtihana çəkib, həm də tərifləyir. Çünki imtihanın sonunda səbr edərsəsə, Allah dərgahından sənə də tərif var. Subhanallah. Ona görə Əyyub ə.səlam hadisəsi hər bir sıxılan üçün evladını itirən, mal dövlətini itirən, xəstələnən, ağır xəstəliyə düşər olan və xəstəliyə uzanan, bəralar, müsibətlər uzanan üçün böyük bir ibrətlər vardır. Və bilməlidir ki, insan, baxın, Əyyub ə.səlam hətta ayədə deyir ki, Rabbi inni məssəniyə dur. Allah mənə deyir, əziyyət toxundu, subhanallah. Peyğəmbərin Allaha qarşı ədəbinə baxın, deyir, toxundu deyir. Məs nə deməkdir? Ələ toxunmaq. Deməkdir, Allahım, həlak elədim məni. Bu nə uzun xəstəliyidir? Bu nə idi? Nələr görmədim? Mənə deyir, əziyyət toxunub deyir, subhanallah, ədəbə baxın. Hətta başqa ayə deyir ki, şeytan deyir, mənə deyir, toxunub əzab. Nə demək şeytanın toxunması? Şeytan 18 il vəsvəsə edir. Sənsən peyğəmbər. Sən peyğəmbərsən. Sən necə sevilirsən ki, Allah sənə imtihana çıxır. Düşünün. Həm bəralar, həm də ən böyük nədir? Şeytanın deyir vəsvəsəsi. Subhanallah. Əyyub 18 səbr edir.
Şeytan da 18 il nədir? Vəsvəsəsi. Ona görə də kimin deyir qəlbində sıxıntı varsa Əyyub əleyhissalamın deyir hadisəsini oxusun. Şeytan əlbəttə Əyyuba təsir edə bilmir. Amma uzaqdan nə edir? Vəsvəsə edir. Hansı ki, hər şeyini itirir. Torpaq üzərində yatır. Ona görə bir insan əgər evladını, atasını, anasını, mal dövlətini, yaxınını itiribsə, Əyyub əleyhissalam hamısını itirib. Həyat yoldaşından başqa, bütün evladları, həyat yoldaşından hamısını bir gündə, bir göz qırpımında alıb hamısını aldı. Subhanallah. Düşünsən, itirmirsənsə, Əyyub əleyhissalam hamısını itirdi. Həmçin burada hər bir xəstə və ağır xəstəliyə düşər olan üçün o kəsək səbr etmirlər. Niyə oldu? Burada bir gözəl nümunə var. Allahdan səni paklamaq istəyir, ey insan. Günahlarla mı getmək istəyir Allah dərgahına? Hansı ki, orada peşman olacaqsan. Deyəcək ki, nə olardı, təmizlənərdi? Yəni, düşünün, o insanlar ki, həqiqətən də yataqda yatmaqdan beli əyilib, gecələr ağrılardan gözünə yuxu getməyib, gecələri gündüzə qarışan, göz yaşlarından yaxsıqları yaş olan, burada Əyyub əleyhissalamı yada sal o zaman. O zaman o kəs ki, gözünü itirib, malını itirib və s. problemlər, fasbir, səbr eylə. Necə ki, peyğəmbərlər səbr etmişdi. Çünki deyir, uca dərəcə Allah dərgahındadır. Və cənnətin qapısında qurtaracaq bütün sıxıntılar. Bu dünyada sıxıntılar qurtarmaz. Cənnətin qapısında qurtaracaq. Cənnətin qapısında bitəcək hər şey. Ona görə də hər kəs ki, o kəs ki, mal dövlətini itirib, Əyyub əleyhissalamın hadisəsində çox böyük ibrət var. Əyyub əleyhissalam siz nələri var idi? Dəvə sürüləri, qoyunları, taraları var idi. Tarlanın birini buğda kərdi, birisini arpa kərdi. Hamısı getdi. Heç nə qalmadı, heç nə. Bir baş belə qalmadı heyvan. Hamısı getdi mal dövləti. Subhanallah. Yəni, dəvə, qoyun, həyat yoldaşı və evladları. Bununla bitdi, yox. Mal dövlətlə bitmədi. Bədənində. Bədəni o qədər zəifləyir ki, ayaq yoluna gedə bilmir. Həyat yoldaş tutub aparır. 18 il davam edən, hətta dərisindən irin tökülür, qurtlar tökülür bədənindən. Subhanallah. Hər kəs tərk edir, bir dənə nədir? Həyat yoldaşından başqa. Və o sağlamlığından sonra nə gəlir? Əziyyət bədənindən qan gəlir, irin tökülür. Qurtlar dərisini basır. Deyir ki, dərisinə baxan görür ki, bir iynə deşiyi qədər sağlam yer yoxdur bədənində. Subhanallah. Amma bununla bərabər qəlbi deyir, çox rahat idi. Hər zaman idi Allaha zikr edə biliyinə. Subhanallah. Malı gedir, övladları gedir, taraları gedir. Bədəni, hətta deyilək ki, cüzam xəstəliyinə tökülür. Düşürür. Cüzam xəstəliyi, yəni dəri xəstəliyi, dərisi ağarır. Bütün xəstəliklər. Amma bununla bərabər nədir? Dua eləyəndə belə Allaha qarşı olan ədəbinə baxın. Subhanallah. Yəni. Bir dənə kim idi? Həyat yoldaşı. Əyyubə görə gedir, düşün, evlərdə işləyir. Subhanallah. Əgər bizdən birimizin həyat yoldaşı imkansızdan gedib başqa yerdə işləsə, bəlkə qəlbimiz parçalanlar, düzdür. Düşünün, Peyğəmbər, Allahın seçilmiş qulu, həyat yoldaşı gedib qapılarda işləyir xidmətçi. Bəzən də qovurlar biləndə ki, Əyyubun yoldaşıdır. Subhanallah. Bəzən də o heç nə tapmır. Gedir, deyir, o yaşadığı deyir, şəhərin zibilliyindən nəsə gedib yuvardır. Bir quru, bir tikə çörək. Subhanallah. Ona görə əşəddün nəsi bələ əl-ənbiyyə ən çox bələyə düşür olan kimi peyğəmbərlər sonra salihlər, sonra salihlər. Ona görə də səbirdə nədir? Misaldır. Əyyub əleyhissalamı mal dövlət hər şeyə getdi, ailəsi getdi, evladı getdi. Ancaq nə qaldı? Allaha zikr etməsi. Nə deyərdi? Allahım, əhmədükə, ya Rab. Ey Rəbbim, sənə həmd edirəm. Həmd edirəm, sən mənə deyə yaxşı neymətlər vermişsən. Mənə mal dövlət, evlad vermişdin. Onlar da qəlbimdə bəzə də səninlə mənim aramı ayırmağa çalışırdı. Onlar da getdi, artıq qəlbimə işinə girə bilməz. Səbrə baxın. Demədi, mən peyğəmbərəm, seçilmişəm. Və ya bəzilər imtihana düşən kimi, biraz mal azalan kimi, mən ki namaz qılan idim, nə oldu? Elə bil ki, namaz qılan imtihana çəkilməyəcək. Və yaxud da ki, mənə nə olmalı idi ki, mən əqidəm sağlamdır. Deyirlər, nə qədər insan bunu deyir. Deməsə belə qəlbində olur. Deməsə belə utanır. Amma hər kəsin, hamımızın qəlbində vardır bu zəiflik. Axı, mən neynəmişəm? Filan kəs baxın, heç namaz qılmır, amma mən qılıram, mənə belə oldu. Hər kəsdə var, heç kimsə inkar etməsin.
Ona görə nədir? Əyyub əleyhissalam 18 il yaxın, uzaq, hər kəs tərk edir. İki dənə dostu qalır. Onlar da səhər axşam gəlib ziyarət edirlər. Hətta bir gün onlardan birisi deyir ki, o bir dostuna deyir ki, görəsən bu Əyyub nə günah eləyib ki, deyir. Deyir, niyə elə deyirsən? Deyir, 18 il deyir, bəladan qurtar. Nə günah eləyib? İki dost danışır. Onlardan birisi gələndə Əyyub əleyhissalam yanına danışır. Dözmür. Deyir, filan dostumuz belə-belə dedi. Əyyub əleyhissalam deyir ki, Allah and olsun ki, etdiyim günahı xatırlamıram. Əksinə deyir, görün, nə qədər ədəbli peyğəmbər bazara çıxanda görərdi ki, bazar sahibi yalandan and içirlər və mübahisə edir aralarında ki, vallahi and olsun belədir, qayıdıb olanın yerinə kəffara çıxardardı ki, and içirlər. Bəlkə andında yalan olub, Allah qarşı ədəbləm, olanın yerinə gedib kəffara verərdi. Çünki deyir, tacirdir, bazarda kimsə mübahisə elədi, aralan bir söz düşdü. Bəlkə kimsə bir yalandan Allahın adını çəkdiyi üçün gedib neyin yeri kəffara verərdi. Deyir, yəni, heç bir günahı yox Peyğəmbər, subhanallah. 18 il nədir imtihan. Bəzi təfsirlərdə gəlir ki, subhanallah, həyat yoldaş it tapmayanda zibilliyə gedir və həyat yoldaşına baxınsın, subhanallah. 18 il səbr edən bir insan. Qiyamət gününə qədər nə deyir, Əyyubun həyat yoldaşı, hər kəs ona rəhmət oxuyacaq. Allah ona razı olsun. 18 il dözür. Ac qalır, gedir işləyir ki, nəyə görə 18 il dözür? Çünki deyir, o xoş günlərini yada salır. Hətta deyir, Əyyub, bəlkə dua eləyəsən. Deyir ki, 70 il Allah tərəf mənə bu belə sağlamlı neymətlər verib, məni bir müddət imtihana çəkib. Niyə səbr etməyəm, subhanallah? Amma neyiniyir? Səhər axşam xidmətində durur. Hansı qadın buna dözər? Yəni, indisə görür bəzi qadınlar ərindən bir dənə bir səhv görən kimi nə deyir? Səndən heç zaman xeyir görmə. Onun ki, Peyğəmbər sana deyir ki, təsaddaqnə yə məşərən nisə, ey qadınlar, sədəqə verin. Niyə ey Allah Rasulü, siz ən çox cəhənnəm əhli gördün? Ey Allah Rasulü, nəyə görə? Deyir, təqfurnəl əşir. Öz ailənizə qarşı nankorsunuz. Neyini, ey Allah Rasulü, ömür boyu yaxşılıq eləsə, ərlərinizdən bir xoşa gəlməz bir şey görsəniz, deyərsiniz ki, heç zaman mən səndən xeyir görmədim. Elə buna görə deyir, ən çox da deyir, cəhənnəm əhli kimdir, qadınlardır, subhanallah. Amma Əyyub əleyhissalam nədir? Səbr elədi. Demədi ki, atamın evində daha yaxşı yaşayırdım və yaxud da ki, bundan dağısına layiq idim. Ona görə Əyyub əleyhissalam hadisəsi hər bir insan üçün təsəllidir. Hətta ən son təfsirə gəlir ki, Əyyub əleyhissalamın yəni dua etməyinə səbəb olan mənzərələrdən birisi bir gün evinə gətirərkən biraz yemək fərqli görür Əyyub əleyhissalam. Deyir, bunu hardan qazanmışsan? Soruşur, subhanallah. Hər dən soruşur, bu hardandır? Deməyə utanır. Ən son gedir saçını satır, subhanallah. O vaxt saçdan isə örü düzəldirdilər, ip kimi, nəyisə bağlamaq üçün. Yaylığını açanda görür ki, yox, həyat yoldaşı keçəldir. Əyyub əleyhissalam, hətta and içir ki, sənə demək 100 dənə şallağı vuracaq. Subhanallah. Amma Allah da nə edir? Onu çox gözəl ayət kəlimədə bağışlayır. And içir Peyğəmbər vuracam deyə, 100-100 şallağı. Bu, bütün hadisənin sonunda onu deyim, deyir ki, Allah da Quran kəlimə buyurur. Ey Əyyub, o 100 dənə şallağı bir yerdə götür, yüngül vur, yüzünü vurmuş sayəsən. Çünki andını pozma. Ki Allah falan sevdiyi bəndəsi, Allahın peyğəmbərinə qarşı elədiyi o nədir? O səbri. Ondan sonra nədir? Əyyub əleyhissalam Allah falan eləyir, dua edir. Baxın, insanların bəziləri bu günümüzə problem olan kimi şikayətini Allaha yox nə eləyir? Özü kimi aciz insana şikayət edir. Görmürsən nə durumdayam, namazımı qılıram, niyə belə oldu, olmalı deyildi. Özü üçün qədər çəkir insanı bəziləri. Kimi şikayət edir? Özü kimi aciz bəndəyə. Hansı ki, Allah Tealanın səndən bir şeyi alması nemətdir mömin üçün. Alıbsa bil ki, orada bir hikmət vardır. Sən görməsən belə, Allahın bir şeyi bəndəsinə alması ən böyük hikmətdir o. Bilmirsən sonu nə olacaqdır. Alıbsa bil ki, səni yoxlayır, bəlkə daha çox əvəzini verəcək. Və yaxud da onunla sənə cənnəti verəcək. Və Əyyub nə dedi? Ən nimətsən yədur və əntə ərhamur rahimin. Sən rəhimlərin ən rəhimlisən. Baxın. Allah sənə demədi Allah duatını. Allahım, düşdüyüm bəladan məni qaldır. Peyğəmbərdir. Kim onun dərəcəsinə çata bilər? Yəni, biz dualarımıza bəlkə nələr deyir? Yəni, çəkdiyimiz bütün acılarımızı. Demək olar, söhbət getmir ondan demək olmaz. Amma Peyğəmbərin ədəbinə baxın. Mənə deyir,
toxunub deyir. 18 il toxunmaqdır sizcə bu? Allah da hər bir imtihanı çəkib. Hər bir mal, dövlət, evlad, hər şey. İnni məssəniyə dur. Əntə ərhamur rahimin. Nə dedi? Sən rəhimlən ən rəhimlisən. Yəni, duanda belə cavabı kimi həval elədin o sıxıntını Allaha. Ona görə mömin duasını hər zaman Əyyub ə.səlamın duasını unutmalı deyil. Rabbi inni məssəniyə dur. Və əntə ərhamur rahimin. Sən rəhimlən ən rəhimlisən. Yəni, bu problemi sənə həval edir. Çünki duanın çox əzəmətinə baxın. Çünki Allahın rəhmətinin kamilliyindəndir ki, sən məni imtihana çəkmişsən. Və həmçində baxın Əyyub sən nə deyir. Əntə ərhamur rahimin. Yəni, yenə də imtihanı, ey Allahım, davam etdirsən, yenə də bu sənin nədir? Rəhmətindəndir. İnsan əlbəttə ki, bəladan sığınmalıdır. Allah minnəvuzqü min cəhdil bələ. Bəladan Allaha sığınmalıdır. Amma baş verəndə Allaha qarşı ədəbli olmalı. Ədəbini itirməli deyil. İnni məssəniyə, mənə toxundu. Demədi, həlak elədi. Desəkdi, həlak elədi, yenə deyə bilərdi, 18 il. Ağrılar, acılar, iniltilər, çəkdiyi o sıxıntılar, o gecə ağrıları, dedi, nədir, əntə ərhəmin rəhimin. Rəhimlərin ən rəhimlisən. Onu qədər nədir? Və burada bir məsələ də var. Əyyub ə.səlam altı nə zaman imtihana çəkdi? Bolluqdan sonra. Ən çətin imtihan hansıdır? Bolluqdan sonra imtihan. Bir var, heç nəyə yoxdur. Bir də var, hər şeyin var, sonra imtihan çəkdirsən. Ona görə nədir? Ən dəhşət imtihan hansıdır? Bolluqdan sonra. Ən dəhşət imtihan hansıdır? Sağlamlığın tam yerində olandan sonra. Ən dəhşət imtihan. Çünki bolluqdan sonra imtihan nədir? Onun şiddəti, ağrısı, acılıdır. Hər insan dözə bilmir. Və yaxud da ki, əz-züllü bə'dəl-izzə. İzzətli olandan sonra bir insanın zəlil duruma düşməsi nə qədər insanların deyir belini qırır. Düşün, salam verən çox idi, heç kimsə sənin üzünə baxmır mal dövlətinə görə. Şan şöhrət, ondan sonra tək qalma. Çox insan buna dözə bilmir. Dünya əhlüsü ən böyük müsibətdir bu və mənəvi əzabdır bu. İmkanı vardı, salam verən çox idi, amma imkanı yoxdur, heç kimsənin üzünə baxmır. Əyyub ə.səlamda iki nəfər qalmışdı, bir də həyat yoldaşı. Bu boyda Peyğəmbərin həyatında üç nəfər qalmışdı, qardaşlar, üç nəfər. İki dostu, bir də həyat yoldaşı. Həyat yoldaşı bütün gün işləyir, Əyyubu səhər görür, bir də axşam görürsün. Allah ondan razı olsun. Onun günə deyil, ən böyük bəlansıdır bolluqdan sonra. Əyyub ə.səlam sağlam idi, bir göz qırpımda hər şey neynədi, itirdi, Allahdan imtihana çəkdi. Dərisinin yaralarından qurdlar tökülür, bədəndən çıxan irinlərin pis qoxusu və hamısı ondan eyniyir, üz döndərir. İnna Allah lə yuhinu. Allah da sevdiyi bəndəsini alçatmır. Əksinə, imtihanla izzətləndirir Allah Taala. Əgər elə olmasaydı, peyğəmbərləri Allah da eynədi, imtihan çəkməzdi. Ona görə mömin üçün nədir? Səbr edərsə, bəla, müsibət bir imtihandır, bir imandır, cənnətdir, Allah razılığıdır. Amma yox, şikayət edərsə, razı qalmazsa, əlbəttə onun üçün alçaltmalıdır mömin üçün. Onun görə mömin nədir? Bəlaya düşər olan hər zaman Allah şükr etməlidir. Hər zaman Allaha daha da imanını artmalıdır. Ona görə də Əyyub ə.səlamın həyat yoldaşını, baxın, necə səbirli bir qadın idi. Dözdü bütün bəralara, müsibətlərə və ərinin həyat yoldaşının heç bax xeyri nədir? Unutmadı. Və həmçinin Əyyub ə.səlam bir gün dua etdiyi zaman Əyyub ə.səlam həyat yoldaşı apararkən ayaq yoluna, ayaq üstə dura bilmir. Həyat yoldaşı aparır, sonra onu orada qoyur, kənarlaşır. Gedərkən dua edir, ha. Yəni, bu oydu bəladan sonra həyat yoldaşı artıq saçını da satıb, gedə-gedə, ayaq yoluna gedə-gedə, Rabbi inni məssəniyə dur və əntə ərhəmur rahimin. Həyat yoldaşı qoyur, gedir. Fəkəşəf nə? Dərhal cavab gəlir Allah Taala, subhanallah. Deyir ki, ayağını vur yerə. Ayağını qaldıra bilmir, subhanallah. Nəyə görə ayağını vur, tərpət? Tərpədə bilmir, kimsə kömək etmədən otura bilmir. Kimsə dayaq olmasa ayaq yoluna çıxa bilmir. Otura bilmir, uzanan yerdə, ya söykənən yerdə. Deyir, ayağını vur yerə. Ayağını deyir, zorla qaldırır yerə fırma. Vurur, bulaq çıxır, deyir, orada yur. O bir ayağını vur. Ayağını vurdu, oradan da deyil, sudan iç. Yunur, bütün bir anlıq.
Hələ həyat yoldaşı başı qarışıb, əyib eləsən, elib ki, ayaq yolundadır, xəbəri yoxdur. Bütün xəstəlik gedir, sudan da içinə görə o daxilindəki olan çəkdiyim bütün əziyyətlər getsin. Subhanallah. Fəstəcəbnə, cavab verdiyin onun duasına. Həyat yoldaşı gəlir, görür Əyyub ə.səlamı tanımır. Deyir, ey filan kəs deyir, Əyyubu görmədin. Deyir, necə də sən oxşayır, deyir. Deyir, mənəm Əyyub, deyir, subhanallah. Tanımır onu. 18 ildən sonra altını elədi, imtihandan qurtarır. Və deyir ki, altı ki, onun evlatları mal dövlətini qaytardıq. Hətta rivayətdə gəlir, altı dirildir evlatlarını. Qaytardıq hamısını və əlavə elədi. Və Əyyub ə.səlam iki dənə ambarı var idi. Balaca ambar, ora buğdanı biçəndən sonra tökərdi, gümüşü də ora tökərdi. Baxır, görür ki, ambarına, bir ambarına gümüş yağır, bir ambarına qızıl yağır. Çəyirtkə yox ki, çəyirtkə boyda. Yaxınlaşır, əlini götürür, görür qızı, başlayır ətəyini yığmağa. Altı, ey Əyyub, neynirsə, deyir, sənə rəhmətini yığıram. Sevincdən, 18 il əziyyətdən sonra, subhanallah. Neynədir, altı, deyir, qaytardı. Ona görə bir insan səbir edərsə, hər bir əziyyətdən sonra, düşün ki, ya bu niyədə Allah Taala onun əvəzini verəcək qat-qat və yaxud da ki, səni paklayıb götürəcək öz dərgahına, subhanallah. Ona görə də, baxın, bir olmuş hadisəni oxudum, alimlərin həyatı həqiqətən də dəhşət, yəni səbirdə, bəlkə insanlara deyir ki, xəyal kimi gələ bilər bu, zamanımız olan insanlara. Amma o mömin ki, qəlbində Allah imanı var, Allaha bağlılıq var, bəla müsibətin nə olduğunu bilir, o qəlbində bu hisslə yaşayır. Hər bir halında o xoşbəxtdir. Heç bir şey onu ayıra bilməz. Çünki o Allahın qəza və qədərinə razıdır. Və bilir ki, Allahın qəza və qədəri bugün yazılmayıb sənə, ey insan. Bəzi elə bir ki, bugün yox. Allah sana deyir ki, göyləri və yerləri kainatı yaratmamışdan 50 min il əvvəl yazıb. Bugün yazmayıb sən onu, ələ bəla varsa sənin qədərində. 50 min əvvəl yazıb. Kim onu dəyişə bilər, heç kimsə? Ona görə nədir? Fəəsən təqrəhu şeyən. Siz bir şey ola bilsin ki, sevməyərsiniz. Və yəcə Allah fiyin xeyrə, amma Allah da orada sizin üçün bir xeyr edər. İbn-i Hibban qeyd edir öz kitabında. Deyir ki, Abdullah bin Muhammed olur sahələrdən birisi. Bir gün deyir, dəniz kənarında deyir, keşikdəydim. Yəni, İslam xilafəti vaxtında. Ariş-i Masr, Misirə yaxın yerdə, Ariş deyilən yer. Orada deyir, keşik çəkirdim. Yəni, əskər olur salihlərdən birisi. Və sonra deyir, gəzərkən gördüm ki, deyir, bir belə bir dərə var, oranı sel aparıb, seldən sonra nədir? Palçıq, yəni daş, kəsək, çubuq, hər şey yığılıb. Gördüm ki, deyir, bir palatka var. Yaxınlaşanda gördüm ki, deyir, ayaqları, əlləri olmayan bir insan var içəridə. Gözdə yaxşı görünür, və qulağı da zəif eşidir. Ancaq deyir, gördüm ki, deyir, dili ilə. Belə deyir, Allahım, əvzi'ni ən əhmədək həmdən. Allahım, sən mənə deyir, həmd etməyi nəsib etdiyin üçün deyir. Baxın, nə deyir? Ukəfi bi şükrə ni'mətik. Sənin deyir, mənə həmd etməyi nəsib etdiyin üçün, hansı ki, sənin verdiyin nimətlər qarşında mən sənə həmd edə bilirəm. Buna görə sənə həmd olsun və məni çox insanların üstün tutmusan. Dedim ki, deyə Allahın da olsun, gedəcəm bu kişi kimdir. Görür kənardan, nəyə həmd edirdi? İki ayağı da yoxdur, kəl də yoxdur. Gözdə yaxşı görmür, səsi də eşidilmir. Dedim ki, deyir, ya burada elm var, ya burada bir hikmət var. Girdim içəri, salam verdim. Dedim ki, sən belə dua etsin. Allahımma inni avzi'ni ən əhmədək, sən mənə İmkan verdiyi üçün həmd etməyə filan filan. Hansı neymətdən danışa bilərsən sən? Hansı fəzlətdən danışa bilərsən sən, şükür edirsən? Qal, və mə tərə mə sənə Rabbi? Görmürsən, deyə Rəbbim mənə necə müamil edib. Dedim, neyiniyib? Əgər Allah-ı Teala səmadan bulutlarla yağdırıb, yandırmaq sizə yandırardı. Dağlara desəydi, dağlar məni udardı. Və dənizlərə batardı. Yer dibinə çəkərdi. Olsaydı belə, mən yenə Rəbbimə deyir, şükür edəm ki, çünki Rəbbim mənə dil verir. Subhanallah. Dedi ki, deyir, ey Allahın qulu, mənim deyir, ehtiyacımı görəndə deyir, görürsən halım nədir deyir, iki əli də yoxdur, iki ayaq da yoxdur.
özümə fayda verə bilmirəm, yəni bir şey gətirə bilmirəm. Mənim dedi oğlum var idi mənimlə bərabər deyir. Hər namaz vaxtında deyir mənə deyir suyumu gətirir, dəstəmaz alıram, yeməyimi verir. Suyanda susumu verir. 3 gündür deyir gözümə dəymir deyir. Nə olar deyir? Allah üçün bir dənə bax gör hardadır. 3 gündür hələ tək qalıb. Dedim ki deyir əlbəttə deyir mən bunu edərəm. Allah dərgən ən böyük savab hansıdır bir insana yardım eləmək. Axtardım, çıxdım axtarmağa, o tərəfi deyir səhra, qumluq. Gördüm ki, deyir, uzaqda bir deyir, qum topası deyir, yığılıb deyir. Yaxınlaşanda gördüm ki, dediyi oğlanı deyir, heyvanlar deyir, parçalayıb deyir, sümükləri qalıb deyir. Küləy gətirib deyir, qumu yığıb üzərinə. Dedim, subhanallah, lə iləh iləllah. Mən indi bunu necə deyim ona? Bu elə bilmir kimdir o. Xəbəri yoxdur kimdir. Mən bunu necə deyim? Dedim ki, deyir, gəl buna Əyyub əleyhissalamın hadisəsini danışım. Salihdir. İçəri girdim, salam verdim. Səsmə deyir ki, hə, sən filan kəs, mənim dostum. Mənim dostla adlandırır. Sən də, yəni gözdə görmürək. Dedim, hə, mənəm. Yəni, bundan əvvəl səndən söhbət eləmişəm. Dedim, bəli. Dedim, nə oldu? Mən dediyim şeyi tapdın, ehtiyacımı. Dedim, bəli. Amma dedim, sənə sualım var. Dedi, nə? Dedim ki, Əyyub əleyhissalam Allah dərgahında fəzilətlidir, yoxsa sən? Dedi, əlbəttə Əyyub. Allah da neynədi onu? Dedi, Allah da onu imtihana çəkdi. Malı ilə, evladı ilə o da səbr etdi. Dedim, neynə? Dedi, ancaq səbr etdi. Dedi, birinci sualı verdim. Dedim ki, Əyyub əleyhissalam başına gəldi. Bütün dostu, yaxını, qoğunu, hər kəs onu tərk etdi. Dedi, bəli. Dedim, Rəbbinə qarşı necə oldu ədəbi? Dedi, əlbəttə ki, səbr elədim. Səbr elədim. Dedim ki, deyir, ey filan kəs. O uşaq ki, mənə göndərmiş nə cavan olan onu axtarmağa. Onun deyir, qumlar içərisində deyir, sümüklərini tapdım deyir. Vəhşilər onu parçalayıb deyir. Allah sənə yəni, təsəlli verməyə başladığım, Allah savabını artırsın. Qalə əlhəmdülilləhi ləzi ləm yaxlıq fi zürriyyəti xalqan yaxsir. Əllərini qaldı, əllər də yoxdur deyir, belə deyir. Dedi ki, deyir, Allahım, sənə şükürlər olsun ki, deyir, mənim nəslimdən sənə asi olan heç kimsəni yaratmamışsan. Yaratmamışsan ki, deyir, sonra ona cəhənnəm əzabı verəsən. Lə iləh ilə deyir, dünyasını dəyişdi orada, deyir, subhanallah. Dedim, lə iləh iləllah. Mən bunun müsibətini daha çox artırdım. Onun başqa da çarəm yox, deməliyəm. Neyniyim mən buna? Oturdum, bir gördüm orada bir parçadan bir şeyləri tapdım. Mən bunu neyniyim? Ancaq kəfənliyim, dəfn eləyim. Yəni, bir müsəlmandır. Oturmuşdum, deyir, başının üstündə, deyir, ağlayıram, deyir, özdə, deyir, ağlayıram, deyir. Belə bir hadisə baş verib. Gördüm ki, deyir, 4 nəfər, deyir, cümdü mən üzərimə. Ey, filan kəs, nə olub? Yəni, uzaqdan gəldirər sürətlə, dedim ki, deyir, bax, belə-belə olub. Dedi, üzünü aç. O 4 nəfər də bunu axtarır, xəbərləri yoxdur. Dedi, üzünü aç. Açan kimi üzünü, deyir, cənazənin, meydin üzərinə yıxılıb başladılar, biri üzündən öpür, biri alnından öpür. Ağlayırlar, biri əlindən öpür, subhanallah. Biri ayağından öpür. Dedim ki, deyir, subhanallah, bu gör necə yaxşı insandır ki? Biri gözündən öpür, biri alnından öpür. Yəni, dedim ki, deyir, Allah sizə rəhm eləsin. Kimdir bu? Hələ tanımır. Deyir, bilmirsən kimdir, deyir, yox. Deyir, bu, Əbu Qulabətül Əl-Cürmi. İbn Abbasın dostu olur, subhanallah. İbn Abbasın tələbəsi olur. Odur, deyir o. Qazi təyin eləmək istəyirlər, qaçıb. Subhanallah. Deyir, sonra deyir, onun bir yerdə deyir, yuduq deyir, kəfənlədiyi deyir. Əlbəttə dəfnələdiyi deyir. Və hər kəs yoluna davam etdi, mən də öz işimə davam edirəm deyir. Gecə deyir, yuxu gördüm deyir, subhanallah deyir. Necə ki, insanlar yuxu da görmür. Həmən deyir, insanı deyir, Əbu Qulayb Əl-Cürbi, məşhur alimlərdən birisi. İbn Abbasın dostu, subhanallah. İbn Abbasın yoldaşı, İbn Abbasın tələbəsi, subhanallah. Yuxu gördüm ki, gördüm ki, cənnət bağçasında deyir. Üzərində deyir, gözəl deyir, paltarla deyir, Allah da geyindirib. Və deyir, ayəni oxuyur deyir, yuxuya baxın, subhanallah. Sələmun aleykum bimə sabartum, fəni'mə uqbəddər. Salam olsun deyir, səbr edənlərə. Fəni'mə uqbəddər. Onların deyir, düşdüyü yer nə gözəldir deyir, subhanallah. Dedim ki, deyir, yuxuda danış, yuxu görür. Sən filan kəssən mənim dostum, dedi, bəli, mənəm. Dedim ki, deyir, Allah da neynədir, necə müamilədir? Deyir ki, innə lilləh dərəcət. Allah dərgahında dərəcələr vardır. Lə tunəlu illə bis sabır. O dərəcələr ancaq, deyir, bəladan sonra, deyir,
səbirlə çatılır və deyir, xoş vaxtında deyir, yəni nemətin bol oxlu vaxtında deyir, şükürlə çatılır və deyir, gizlində və aşkarda deyir, Allahdan qorxmaqla çatılır. Başqa deyir, o dərəcəyə çatmaq mümkün deyildir. Yəni, bu da əlbəttə ki, Peyğəmbərimiz s.ə.v-in sahabələri ilə dost olanların həyatına baxın. Əbu Quləbə Əl-Cürmi. Yəni, ona görə də hər bir insanlar, baxın, qardaşlardan birisini görmüşdüm bir dəfə, subhanallah. Həqiqətən səbirdən insanı Allah da müjdələyir. Özü mənə yaxınlaşmışdı. Dedi ki, bir-iki kəlmə dinə təsəlli tapmaq üçün. Dirəm, maşallah, sən özün elə, maşallah, özün təsəllisən. Gördüm danışını, dirəm, nə o deyil, qızım deyil, xəstələnib, rəx xəstəliyə. Amma bilirəm ki, deyil, müalicəsi yoxdur. Yəni, düşünün, bir insanın evladı. Dirəm, neyini, səbr edirsən, deyil, əlhəmdə səbr edirəm. Əlbəttə ki, deyil, başqa nə? Gör, mən məndən təsəlli istəyir, maşallah, mən ondan təsəlli aldım. Dirəm, necə oldu, deyil, vallaha, deyil, gəlməyə də rahatlıq gəldi, deyil. Dirəm, nə oldu, bax, səbr edəndən sonra, deyil, yuxuda Peyğəmbəri gördüm. Gördüm ki, deyil, qızımı, deyil, qucağına götürüb. Səhər ağlaya-ağlaya oyandım, deyil, ondan sonra qəlbimdən bütün hər şey çıxdı, deyil. Allah da nədir? Çətin anda səbr edən qulların heç zaman bu dünyada da, ahirətdə də əlbəttə ki, tək qoymaz. Ona görə də bir insan əlbəttə ki, İzə əhəbbəllahu əbdən əsabə binhum, Allah da bir qulunu sevərsə, ona deyə toxunar, yəni ona imtihana çəkər. Əhəsibən nəsu ən yəqul əmənlə və hum lə yuftanun. İnsanlar elə zənn edirlər ki, iman gətirdi, iman gətirdikdən sonra onlar elə zənn edirlər ki, İman gətirdik dedikdən sonra onlar imtihana çəkilməyəcəklər. Sadəcə bundan kifayətlənəcək. Yox. Və laqad fətənnəlləzina min qablihim. Allah da and içir. And olsun sizdən əvvəlkilərdə imtihana çəkmişəm deyir Subhanallah. Əhəsibtum ən tədxulul cənnə və ləmmə yətikum məsəlullezina xaləv min qablikum məssətumul bəsə və darra və zulzilu hətə yəqulən rəsul vəlləzina əmənu məhru mətə nəsrullah. Yoxsa siz elə güman edirsiniz ki, sizdən əvvəlkilərin başına gələnlər sizin başınıza gəlmədən cənnətə daxil olacaqsınız? Subhanallah. Cənnət bahalıdır, qardaşlar. Onlara elə sıxıntı, xəstəlik baş vermiş, elə sarsıntılar ki, hətta Peyğəmbər və onunla iman gətirənlər də Allahın köməyi nə vaxt gələcək demişdilər. Subhanallah. Həqiqətən Allahın köməyi yaxındır. Əl-Bəqərə surəsi 214-cü ayə. Ona görə də bu dünya, insan gələ bu dünyaya çox bağlanmasın. Bu dünya nədir? Əlbəttə ki, aldacı. Baxın, Peyğəmbərimizin sahabələrindən bir dənəsinin qısa həyatına toxunaq. Vaxtımız da çox uzadmayaq. Baxın, Peyğəmbərimizin, bu oxuduqlarımız Əyyub əleyhissalam, ondan sonra İbn Abbasın tələbəsi, axın amma sahabələr, Peyğəmbərimizin sahabələri necə oldu? Əlbəttə ki, onların adı çəkiləndə onlar Quranı bizdən yaxşı anlı. Bunlardan birisi kim idi? Musab ibn Umeyr. Radiyallahu anhu. Musab ibn Umeyr. Yəni, Peyğəmbər s.ə.v-in göndərdiyi, Quran oxumağı öyrətməyə göndərərdi. Quran müəllimi, baxın, Mədinəyə hicrəti hazırlayanlardan birisi. Mədinəyə hansı ki, onu göndərdi Peyğəmbər. Peyğəmbər gəlməmiş, ama hicrəti hazırlayan. Yəni, nə qədər insanı dəvət etmişdi. Musab ibn Umeyr. Məhkənin ən zəngin ailələrindən. Hətta Musab ibn Umeyr gələndə uzaqdan deyərdilər ki, ətir qoxusundan Musab gəlir. Oturardılar, oradan keçibsə ətir yiyərdilər, deyərdilər ki, buradan Musab ibn Umeyr keçib. O qədər zəngin Məhkənin ən tanınmış ailələrindən birisi. Amma qəlbində deyə, hər zaman deyə, bir boşluq var idi, özü də hiss edərdi bunu. Məhəmməd Peyğəmbər s.ə.v Peyğəmbərlik veriləndən sonra getdi Darül Arqamda, Peyğəmbərimi dinlədi, Peyğəmbər salsa iman gətirdi, əlini verək Allah rəsulu. İslama girdi. İslama girəndən sonra anası neynədi? Ən zəngin ailə, düşünün, Məhkənin ailələrinin içərisində, ən zəngin ailə. Başladı əziyyət verməyə. Evdə həbs eləyir, zirzəmidə saxlayır. Deyir ki, ey ana, deyir, heç zamanda İslamı mən tərk etməyəcəm. Əziyyətlərə artı neyi dözə bilmir və hicrət eləyir. Hicrət eləyir və sonra yenidən neynəyir? Məkkəyə qayıdır. Məkkəyə qayıdanda düşünün, Musab qayıdır, elə bir zəngin birisi, sahabələr görəndə ağlayırlar. Deyir, Musabı gördü, deyir, Həbəstandan qayıdır, deyir, üzərindəki paltar, deyir, cırın-cırın, deyir. Deşik-deşik, köhnə paltar. Onu görəndə, deyir, ağladıq sahabələr. Niyə? Bu Musab ibn Umeyrdir, yəni Allah üçün hər şeyi tərk edir. O iman ki, heç bir şey onlar nədir? Dəyişdirməz. Yəni bir zaman ata-anasının yanında
ondan daha dəbdəbəli yaşayan olmadığı halda indi Musa bu vəziyyətdə görürəm. Amma deyir, o tam təraqlı həyatı Allah rəsulun olan sevgisinə görə deyir, tərk etdi, deyir. Dünya heç zaman deyir, onları nə deyir, aldatmazdı. Baxın, deyir, Musa bin Umeyr. Peyğəmbərimiz salsanəm, onu nədir? Vəzifə verir, get Mədinəyə dəvət eylə. Gedi Ənsara Quranı öyrədir. Hansı ki, nə qədər Useyd ibn Xudeyr, hətta Musa bin Umeyrin dəvət nəticəsində İslamı qəbul edir. Gedir onların qəbiləsində Useyd ibn Xudeyr, deyir ki, niyə bura gəlməsən, səni deyir, vuraram nizəmlə. Deyir, nə üçün bura gəldi, nə üçün bizim qəbilənin zəif adamlarını yoldan çıxardırsan, elə deyirlər o vaxtı. Deyir ki, Musa çox sakit adam idi. Biraz gözlə, danışdıqlarımı deyim, xoşunuz gəlməsə, mən çıxıb gedəcəm. Oturun, məni dinləyirsinizmi? Dinləyin. Dinləyəndən sonra deyir, gördülər ki, deyir, yox, bu həqiqətən də Allahın kəlamıdır, neynədilər, İslamı qəbul etdilər. Və Mədinədə neynədi? Artıq hər yerdə nədir? Yayıldı. Əsas burada nədir məsələ? Yəni, belə bir insanın Uhud günü bayrağı götürür, qolunu kəsirlər. Obri əli ilə bayrağı götürür, qolunu kəsirlər. Sinəsində tutur, gəlib qılın zərbələri ilə vurub neynirlər, öldürürlər, dirsəkləri ilə saxlaya bilmir. Və o zaman görürlər ki, şəhid oldu. Nə zaman deyir, şəhid olduğunu anlayırlar, bəzirə deyər ki, görürlər ki, bayrağı deyir, başqa birisi daşıyır, mələk daşıyır bayrağı. Yəni, ən nədir? Peyğəmbərimiz salsam döyüş meydanda Musabın cəsədini görüldü, yanında dayandı, göz yaşları içərisində Əhsab surəsinin 23-cü ayəsini oxudu. Möminlər içərisində elələr də vardır ki, Allaha etdikləri əhdə sadiq olanlar, onlardan kimləri şəhid olmuş, kimisi də şəhid olmasını gözləyir. Onlar verildikləri sözü əsla dəyişməzlər. Subhanallah. Və ən dəhşət hadisəsi dəfnə gələndə baxırlar ki, Musa bin Umeyrin kəfəni yoxdur. Subhanallah. Belinə bağladığı bir izarı var. Gəlirək, ey Allah rəsul, neyniyək? Üzünü bağlayırıq, ayaqları açıq qalır. Aşağı hissəsini bağlayırıq, bədəni açıq qalır. Subhanallah, kimi? Musa bin Umeyr. Elə bir zəngin insan. Hər şey Allah üçün tərk etdi. Peyğəmbərimizin deyir ki, o izarı ilə bədənini örtün, ayağın da izxir deyilən bir dənə ot var, gözəl qoxusu var. Ot yarpaqları ilə örtün və dəfn edir. Yəni, Allah üçün heç bir şey elə bir insanları dəyişdirməli dünya. Yəni, bu dünyada insan mömin ancaq eləməlidir, səbr etməlidir, bəladır, müsibətdir, sıxıntıdır. Hər bir şey ola da bilər, amma insan nə eləməlidir? Səbr etməlidir ki, səbr edərsə əlbəttə ki, səbr edənlər üçün deyir, mələkdən deyir, salam olsun sizlərə deyəcək. Allah təala deyir, onlara əlbəttə ki, salam verəcək. Və cənnətin ən yüksək dərəcələrində insanlar ancaq nədir? Səbirlə çatarlar. Səbr olmasa əlbəttə ki, mömin o imanın ləzzətini heç zaman nədir? Dada bilməz bu dünyada. Ona görə də Əyyub ə.səlam hadisəsi hamımız üçün bir ibrət olmalıdır. İbrət olmalıdır. Uca Allah təala bizləri eşidib faydalanlardan eləsin. Uca Allah təala bizləri bu dünyada səbirlə eləsin, imanımızı qorusun. Heç zaman çətinli sıxıntı anında imanını itirib Allahın qəza və qədərinə etiraz edənlərdən etməsin Rəbbimiz bizləri. Allah təala bizləri ailələrimizi qorusun. Allah təala bizləri peyğəmbərimiz sallallahu əleyhi və səlləm cənnətdə toplasın. Onun mübarək əllərindən Kövsər hovuzunun suyundan içməyi bizlərə, evladlarımıza, həyat yoldaşlarımıza nəsib etsin. Allah təala bizlərin valideynlərimizi soru-sualsız cənnətə daxil eləsin. Valideynlərimizi birbaşa cənnətə daxil eləsin. Allah təala peyğəmbərimiz də eyni Firdevs cənnətində valideynlərimizə eləsin. Allah təala onların günahlarını bağışlasın. Dünyada qalanların Allah təala ömürlərini uzun eləsin, bərəkətli eləsin, imandan əksik etməsin. Uca Allah təala nə dualarımız varsa bu gözəl mübarək gecədə dualarımızı qəbul eləsin. Hansı ki zikr məclisləridir. Allah təala bizlərə nəsib elədi ki onun gözəl peyğəmbərini Əyyub əleyhissəlam hadisəsini yada saldı, ibrət almağa çalışdı. Allah təala bizlərə həqiqi mənada Əyyub əleyhissəlam hadisəsindən ibrət almalarını eləsin. Həyatımızın sonuna qədər Allah təala bizləri imanımızda, əqidəmizdə möhkəm eləsin və imanla bu dünyadan köçənlərdən eləsin. Təvhid üzərinə bu dünyadan bizləri köçənlərdən eləsin Rəbbimiz. Allah təala bizim bu gözəl vətənimizi qorusun fitnəkarlardan, məkir düşmənlərin hilələrindən, pis insanlardan. Əmin amanlığımız, sabitliyimiz daimi olsun.
Allah təala evladlarımızı qorusun, evladlarımızı salihlərdən edəsin. Kimin nə istəyi arzusu varsa Allah təala istəyini arzusuna çatdırsın. Allah təala günahlarımızı bağışlasın və bu məclisdə bu gün o dərəcəyə, o şərəfə Allah təala bizə nail olanlardan edəsin ki, mələklər o məclisi dövrəyə alırlar ta səmanın 7-ci qatına qədər və mələklər orada oturanlar üçün Allah təaladan bağışlanma diləyirlər qardaşlar. Bu ən böyük şərəfdir ki, Rəbbimiz bizlərə nəsib eləyib. Bu gecədə, hər bir gecədə, hər bir elm məclisində Allah təala bağışladığı kəslərdən eləsin və deyir ki, onları duranda Rəbbimiz deyər ki, "Qumu mağfuran lakum." Durun, qalxın, artıq günahlarınız bağışlayaraq qalxın. Faqat bu dilə seyyiatukum hasanat. Bütün günahlarınız da savablara çevrildi sizin artıq. Allah təala bizləri bu gecədə bu dərəcəyə nail eləsin. Amin. Allah razı olsun. Allah